günleri biz derdim ki cemiyetimizin en belediyede özünü hürmet müterem ve müteber dostlarla bir yerde eleşmişik. Bugünkü burada eleşmemizin sebebi, bir sebebi var. Biz Papacanı yok. Biz dostumuz, kardeşimiz doğrudan da bilirsiniz ki bu birinci dereceli elildi. Yani çok adam bilmiyor. Ki? Dakkılı kardeşim. Aramızdan bırakacağım. Sonra dakkılmış diri biz elettirek. Ararsın. Evet, takımın bu hissesini görürsünüz de dostlar. Demek hamilelik devrinde, 7 aylık hamilelikte ata saklayabilmemizi ve rakım formatında vurup yaxşı da ağzına değmiyor. Ağzına girseydi Allah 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 yüzüne baktım. Bu takımı Sabri xanlara Sabri xanlara həqiqətən dostumuzdur, ürəyimizdir, amma bu səfər yalasın. Əməliyyatımız da ki, yəqin ki hansı ölkədədir? Ölkədə İstanbul'da Mamet Memorial'da eləməkdir. Çünki üzr istəyirəm, burada edə bilmədilər. Valideynin qalovqası çox yüksək olduğuna görə alın sümüyünün belə bir kim sənə oğlaqda? Valideyn qalovqası nədir? Valideyn qalovqası. Çoğu orada baxırlar, qəlbdə gələk. Qurban ol, mədəni. Mədəni formada deyirəm, yaxşı. Atanın cinsi aləti. Atanı deyil. Atanın cinsi aləti. Məni niyə göstərirsən? 180 atması.